Elhamdülillah ve salatu ve selamu ala Resulillah. Deməli, bizim mövzumuz Allah'la sadiq olmaq. Nədir mövzu? Sadiqlik. İnsanın sadiq olması. Əksinə sadiqliyin əksi? Ha? Sadiqliyin əksi? Yalan. Yəni o sadiq insandır, yəni düz danışandır, doğru. Əksi yalançıdır yəni. Abla bin Mesud deyir ki, Allah Resulü sallallahu aleyhi ve sellem böyle buyurmuştu. Aleykum bis sidq. Siz sadik olun. Həqiqətən sadiklik yaxşılığa aparır. Yaxşılıq da cənnətə. Və bir kişi sadik olmaqda davam edər və sadikliyi axtarar, yəni doğruluq, dürüstlük axtararsa, hətta Allah yanında sıddıqlardan yazılar. Və iyyəkum vəl kəzib, yalandan çəkinin. Həqiqətən yalan facirliyə aparır. Facirlik də cəhənnəmə. Və bir kişi o qədər yalan danışar və yalan axtarar, yalan ardınca gedər, hətta Allah yanında yalançılardan yazılar. Başqa hədisdə Ənəs bin Məlik deyir ki, Allah Rəsulü sallallahu aleyhi ve sellem və Muaz radiyallahu minikdə Peyğəmbər sallallahu aleyhi ve sellem oturur və Muaz arxasında. Deyir ki, ya Muaz ibn-i Cəbəl. Ey Muaz ibn-i Cəbəl. Deyir ki, buyur, ya Rasulullah, eşdirəm. Yenə Allah Rasulü sallallahu aleyhi ve sellem deyir ki, ey Muaz. Muaz deyir ki, buyur, ya Rasulallah, ey Allahın elçisi, eşdirəm, hazıram. Üç dəfə. Yenə deyir ki, ey Muaz. Yenə deyir ki, ləbbeyk, ya Rasulallah, və sa'dik. Buyur, eşdirəm, hazır. Yani hər dəfə təkrarladıqca, yəni eşidən adamın sanki fikrini cəlb edir ki, diqqətli olsun, mühüm məsələ gəlir. Və sonra deyir ki, مَا مِنْ اَحَدٍ يَشْهَدُ أَنْ لَا اِلَٰهِ اِلَّا اللّٰهِ وَاَنَّ مُحَمَّدَ رَسُولُ اللّٰهِ صِدْقًا مِنْ قَلْبِهِ Hər kim qəlbindən sadiq şəkildə şəhadət verərsə ki, Allahdan başqa ibadətə haqqı olan heç bir məbud yoxdur. Və həqiqətən Muhammed Allahın elçisidir. Allah-u Teala onu cəhənnəmə haram edər. Allah da onu cəhənnəmə haram edər. Allah da bizi cəhənnəmə haram etsin. Mən cəhənnəmə haramlıq iki cürdür. Var mütləq şəkildə haramlıq və bir də naqis haramlıq. Mütləq şəkildə haramlıq nədir? İnsan ümumiyyətlə cəhənnəm görmür. Əgər imanı kamil olarsa, onun şəhadəti sadiq olarsa, cəhənnəmə haramlığı da kamil şəkildə olur. Yox, əgər iman naqis olarsa, cəhənnəmə haramlıq da naqis olur. Yəni, əbədi cəhənnəmdə qalmır, lakin cəhənnəm odu görə bilər. Və sonra Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, sonra Muaz radiyallahu deyir ki, dedi ki, ya Rasulallah, insanlara bunu xəbər verərək müjdələməyim mi? Allah Resulü sallallahu aleyhi ve sellem deyir ki, onda arxayınlaşarlar. Müjdələsən, arxayınlaşarlar, yani əməl etməzlər. Sonra deyir ki, Muaz bunu ölümünə yaxın elmi gizlətmək qorxusundan bu hədisi danışdı. Muaz danışmır hədisi. Allah Resulü sallallahu aleyhi ve sellem deyir ki, danışma. Yoxsa arxayın düşərlər. Amma ölümünə yaxın, yani elmi gizlətmək qorxusuna görə danışır ki, birdən elmi gizlətmiş olar. Və dinin uca məqamlarındandır və Allah yolunda gedən insanların uca dərəcələrindəndir Allahla sadiq olmaq. Həm sözündə, həm əməlində, həm də bütün hallarında. Bu da Allah Teala'nın bu ayəsinə tabi olaraq, ey iman gətirənlər, ittəqullaha və kunu məs-sadiqin, təqvalı olun və sadiqlərlə bərabər olun. Bu ayə hansı ayələrdən sonra gəlir? Məşhur qissədir. Hansı ki, Təbuk döyüşündən geri qalan səhabə, Kəb ibn Məlik, Təbuk döyüşündən geri qalır və üç nəfər səhabə olur da. Döyüşdən geri qalanlar çox olur. Amma bu üçü sadiq şəkildə gəlirlər ki, yəni bizim heç bir, yəni bir səbəb, üzrümüz yox idi geri qalmağa. Amma o birisilər hərəsi bir üzr gətirir.
Ve Allah Teala bu ayetle bildirir ki sadiklerle beraber olun. Mesdik insanın sadık olması kalbini ıslah edir. Ve Kur'an'da da çok ayetler gelir ki sadık olmaya rağbetlendirir. Ve Allah Teala sadikler için nice mükafat hazırlamıştır. Azametli sevap. Hem dünya ve ahirette. Ve Allah Teala buyurur: Liyecziyallahu sadıkin. Yani bundan evvel Ahzab suresi 23. ayet altında buyuruyor ki Minel mu'minine ricalun sadaku ma ahadullah aleyh. Müminlerden öyle kişiler var ki Allah'a verdikleri ahde sadiktirler. Onlardan elesi var ki şehit olup Allah yolunda vuruşup şehit olmuştur. Ve elesi de var ki bunu gözleyir. Ve me beddelu tebdile. Onlar verdikleri vaade hilaf çıkmazlar, değişmezler. Ve sonraki ayette ise Allah Teala buyurur ki: "Liyezziyallahu sadikine bisidqihim." Allah Teala sadikleri sıdkına göre mükafatlandırsın diye ve münafıkları ise istese azap versin ve istese onları tövbeye müvaffak etsin, tövbeleri kabul etsin. İnna Allah kana gafur rahim. Gerçekten Allah Teala çok bağışlayan ve hemçinin Zümer suresinde "Vellezî câe bis-sidqi ve saddaka bihi." Yani sıdkı getiren, yani hakkı getiren, Kur'an'ı getiren ve onu tasdikleyen "Ulâike humul muttakûn." Onlardır müttakiler. Ve hemçinin Ahzab suresi 35. ayette "İnnel muslimîne ve muslimâ." Yani Müslüman kişiler, Müslüman kadınlar, mümin kişiler ve mümin kadınlar. Allah'a müti itaatte olan, daimi itaatte olan kişiler ve kadınlar. Sadık kişiler ve sadık kadınlar. Ve ayetin sonunda buyuruyor ki Allah Teala onlar için mağfiret ve azametli ecir mükafat hazırlamıştır. Ve sadık olma, insana sadık olması dünyada fitneler vakti insan için nicat yeridir. Dünyada musibet, şiddet vakti insan nicat tapır. Allah'la sadık olan adama fitneler zarar vermiş. Eğer Allah'la sadıksa. Ve hemçin kıyamet günü Allah Teala'nın huzurunda durdukta insan nicat tapır. Ve Allah Teala buyuruyor Meide suresinde قال الله هذا يوم ينفع الصادقين صدقهم. Allah Teala böyle buyurur. Bu sadiklere sıdkının, sadık olmalarının fayda menfaat verdiği bir gündür. Lehum cennetun tecri min tahti'l enhar. Onlar için altından çaylar akan cennetler vardır. Orada ebedi kalacaklar. Allah onlardan razı olmuştur. Onlar da Allah'tan ve budur azametli büyük zafer, uğur. Ve cennetlere dahil olmak, Allah'tan razılığını elde etmek ne vakit olur? Allah'la sadık olanda. Ve Allah Teala Muhammed Suresi 21. ayette buyurur: "Feyde azemel emru felav sadakullah le kana hayran lehum." İş katiyet ortaya çıkanda yani cihat emri olanda eğer Allah'la sadık olsaydılar bu onlar için daha hayırlı olardı. Yani nice sadık olsaydılar dövüşten evvel emir gelmemişten evvel diyorlar ki dövüş olsa böyle yardık, dövüş olsa çıkardık, keşke dövüş olaydı. O dövüş emri gelende ise çıkan da var, çıkmayan da var. Yani münafıklar görürsen çıkmır. Ama sadık olsalar onlar için daha hayırlı vardı. Demeli insan için hayırlı olmak, saadetin ona hasıl olması, zaferin elde etmesi Allah'la sadık olmasına bağlıdır. Ve sadıklık nedir? İnsanın kalbiyle dilinin halının uygun olması. Kalp, dil, hal üst üste düşür. Sen olabilir dilinde çok şey diyebilir adam. Ben böyle, ben hele ama kalbinde başka şeydir. Sadiklik odur ki kalpte olan diliyle uygundur. Nece ki meşhur hadiste cavan sahabe gelir Allah Resulü sallallahu aleyhi ve sellem'e hicret edir. Ve sonra dövüşe çıkanda ganimetten ona verende diyor ki bu nedir? Değiller ki Allah Resulü sallallahu aleyhi ve sellem bölüp senin için de bir paydır. Ve götürüp gelir Peygamber sallallahu aleyhi ve sellem yanına. Diye Resulullah bu nedir? Diyor ki bes ganimetten sana paylaşmışık. Diyor ki ben buna göre size hicret edememişim. Ben hicret edelim ki dövüşe çıkım Allah yolunda ve oh benim buramdan girsin
Hemen de Allah yolunda şehit olmayan cennet ehlin olum. Peygamber sallallahu aleyhi ve sellem ne diyor? Eğer sen sadık olsan Allah'ına, Allah da senden sadık olacak. Yani dediğin şey, dilinle bunu değilsen, kalbinde de bu varsa Allah da senden sadık olacak. Yani senin dediğini Allah da sana verecektir. Ve sonra dil nöbeti dövüşlerde artık yani herkes yani her iki taraf da öz meyitlerini, ölülerini aktaranda hemen sahabeyi görürler ki parmakla işaretlediği yerden ok girip. Yani Allah'la sadık olduğu için Allah Teala onunla sadık olup yani istediği neydiyse Allah Teala ona verdi. Ve bunlar hamısı insanın sadık olmasının ne kadar mühim olduğunu bildirir. Ki insan emelleri, zahiri halı, insanlar arasında davranışı, dediği sözler gizlisine, halvetine uygun olması. Eğer bu olmazsa ne dünyada ne ahirette insan nice tapabilmez. Sadık olmasa eğer. Sadiklik müminin bezeğidir. Onun için bir ziynettir, güzelliktir. Sadıklığın aksi nedir? Yalan. Yalan. Ne eli aşından değil, ne veli aşından değil. Gah böyle danışır, gah öyle danışır. Gah nala vurur, gah mıha vurur. Onun yanında böyle danışır, bunun yanında böyle danışır. Müminlerle oturanda mümindir. Cinayetkarla oturanda cinayetkardır. Bu cemaatle oturanda onlara uygun danışır. Hobisi cemaat notlarında onlara uygun danışır. Görsen halı nedir? Muhtelif. Yani sadiklik yoktur. Sadik mümin Allah-u Teala'nın kuludur. Sadiktir. Her halında aynı mümindir. Halı değişmiş. Yani sadik mümin sadiklik ile dövredir bu hayatta, danışığında da, bütün emellerinde, her bir halında da. Sadikliğine göre bir hayırdan başka hayra geçir. Sadikliğine göre dereceler kalkar. Ta ki Allah Teala'nın huzurunda en hayırlı halda, en kamil halda durana kadar. Eğer beledirse, yani ey Müslüman, ey Allah'ın kulu, ey mümin, ey cenneti isteyen, ey nicatını isteyen Müslüman, meğer bu sadikliği aktarmak, bunun için çalışmak sana layık değil mi? Allah'la sadık olmak için can atmalı değilsen mi? Ve bunun için de imanı doğrultmak lazım. İslam'ı tanımlamak lazımdır. Her bir halında. Ve hemçinin Allah'ın kullarıyla sadık olmak lazım. Sadece Allah'la yok. Namaz, ibadet. Bunlar var ama insanlarla sadikliği yoktursa, yalan danışır, hainlik edir, gış edir yani kelekbazlık edir. Üstü bezek, altı tezek. Yani sattığı malı üstten bezeyir ama içerisi ise nakisliktir. Yani insan diye Allah'ın kullarıyla da sadık olmalıdır. Hain hilegar olmalı değil. Hansı ki bütün bunlar hamısı gınanmış sıfatlardır. Ve bil ki sen ne kadar bu sıfatlarla vesf olunsan Allah yanında hiçbir bahane olmayacak. Ve Allah'la sadık olmak için insan nefsiyle mübarize yapmalıdır. Öz nefsini verdiş ettirmelidir. Ki nefste sadiklik bir sıfata çevrilsin. Bununla benzensin. Nece ki hadiste, hansı ki hadis geçti, Allah Resulü sallallahu aleyhi ve sellem buyuruyor ki bir kişi sadık olmakta devam eder ve sadiklik için çalışar, bunu aktararsa hatta Allah yanında kimlerden yazılar? Sıddıklardan. Sıddıkların mertebesi ikinci mertebedir. İkinci mertebedir. Peygamberler, sonra sıddıklar, sonra şehitler, sonra salihler gelir. Yani sıddıklar peygamberlerden sonra, yani sıddıklar salihlerden, şehitlerden de üstündür. Halbuki şehitlik diyende, salihlik diyende insan arzuluyor ki salih olmak. İstiyor ki evlatları salih olsun, zürriyet salih olsun. Cemiyet salih olsun. Halbuki sıddıklık daha üstündür. Sıddıklık, sadiklik
üstün bir vəsfdir. Yəni üstün dərəcədir. Əzəmətli bir sifətdir və müsəlman üçün vacibdir. Fərzdir ki, sadiq olsun. Yəni müsəlman hər anında, hər bir halında sadiq olması vacibdir. Hər bir itaətində, ibadətində, bütün davranışlarında, yəni insanlarla davranışında ticarət olsun və yaxud da hər hansı bir yoldaşlıq olsun, qonşuluq və s. Yəni onlardanla sadiq olması müsəlmana vacibdir. Yəni müsəlmanla daim, müsəlmandan ayrılmayan bir fərzdir. Yəni müsəlman bunu dərk eləməlidir ki, sadiqlik dildə, əməldə, ibadətdə, Allahla, Allahın qulları ilə hər bir halında sadiq olmaq müsəlmanla daim olası bir fərzdir. Həm sözündə, həm əməllərində, həm də halında. Məsələflərdən bəziləri demişlər ki, kim daimi olan fərzi əda etməzsə, daimi olan, hansı ki, davamlı şəkildə daim bu fərz insanın, müsəlmanın boynundadır. Əgər bu fərzi yerinə yetirməzsə, Allah Teala müvəqqəti vaxtla olan fərzi ondan qəbul etməz. Və deyirlər ki, daimi fərz nədir? Deyir, Allahla sadiq olmaq. Yəni, bu elə bilə söz deyil. Bu kibir davamlı olan, daimi olan fərz. Hansı ki, insanın boynundadır. Allahla sadiq olmaq. Əgər bunu əda etməzsə, yerinə yetməzsə, o vaxtla olan, müəyyən vaxtlarda olan fərzlər var da. Namaz, oruc və s. Bir davamlı olan fərzi insan əda etməzsə, hansı ki, sadiqlik, dildə, əməldə, bütün halında, Allah-u Teala onun o vaxtla olan fərzlərini qəbul etməz. Hansı ki, bu da sadiqlikdir. Və sadiqlik də sadəcə iddia ilə deyil, insan iddia eləsin, danışsın, ağız dolusu. Sadiqlik bir həqiqətdir. Müminin qəlbindədir və sonra da danışığında və əməllərində zahir olur. Əgər biz bugün deyiriksə Allahla sadiqik, sadiq müminik və sonra dünyanın ardınca qaçırıqsa və Allah üçün üzərimizə düşən vəzifəni yerinə yetirmiriksə və Allahın dininin yayılmasında bu nurun tamamlanmasında bir səbəb olmağa çalışmırıqsa, deməli bizdə də naqislik vardır. Həsən Əl-Basri deyir ki, iman arzularla deyil. İman bəzənməklə deyil. Paltar geyindin, yaxşı bəzəndin. Lakin iman qəlbə yerləşən və əməllərin də təsdiqlədiyi bir şeydir. Və həqiqəti nə deyir? İnsanın zahiri ilə batini istiqamət, sırat-ı müstəqim üzərində bir olmasıdır. İmanın həqiqəti nədir? İnsanın zahiri ilə batini Allah-u Teala'nın bu yolunda, sırat-ı müstəqimdə doğru düzgün olmasıdır. Deməli, mömin qulun qəlbində yerləşir iman və Allah-u Teala'nın əmr etdiyi hər bir əmrə tabi olur. İnsan zahirə salih olur, salih əməllərlə, itaətlərlə, müxtəlif növ Allaha yaxınlaşdıran yaxşı əməllərlə, hansı ki sadiqlər bununla Allaha yaxınlaşırlar və həmçinin daxil edər. Və bu mənada da bir ayəsi, hansı ki bir ayəsi hansı idi? Yaxşılıq ayəsi. Bir ayəsi ilə yaxşılıq ayəsi. Alimlər bunu Ayətül Bir. Yox, Bəqara surəsi o Əl-İmran surəsindədir. Hansı ki Allah deyir ki orada Lən tənəl bir rahatdə tunfiq ümumə tuhibbun. Sevdiyiniz şeylərdən xərcləmədikcə yaxşılığa çata bilməzsiniz. Amma bu ayədə isə bir ayəsi, yaxşılıq ayəsi. Bəqara surəsi 177-ci ayə. Yadda qaldı mı? Yadda qalsın, sonra təkrarlayaq. Hansı ki, bu bir ayəsi adlanan, yaxşılıq ayəsi. Bəqara 177-di bizimlə. Hamının oxuduğu ayədir. Hamı bilir, deyim olar ki. Hansı ki, Allah təala buyurur, Leysəl birra ən tuvallu vucuhəkum. Qibələ məşriq, yaxşılıq sadəcə, yəni sizin üzünüzü məşriq və yaxud da məğribə çevirməniz deyil, yəni ibadət vaxtı. Yaxşılıq sadəcə bu deyil. Lakin nədir yaxşılıq? Lakin nədir mən əminə billə Allaha iman etmək. Və liyumun əxir, qiyamət gününə, mələklər, kitablar, peyğəmbərlər. Sonra da gəlir, və
وَآتَ الْمَالَ عَلَى حُبِّهِ İmanda, kalpte olan imanın rukunlardır bunlar. Allah da sayır. Beşi buradadır. Birisi de başka surede de. Allah'a iman, kıyamet gününde melekler, kitaplar, peygamberler, bu kalpte olan iman. Sonra ne gelir? Sevdiği maldan vermesidir. Kime? Kohumlara, yetimlere, miskinlere, yolcuya, misafire, dilenciye, Afrika kul azat etmeye. Bu neyle oldu? Malla. Birincisi kalbine idi. Kalbine iman, itikadı meseleler. İkincisi ne oldu? Malla. Yani insan Allah'la ne diyor? Sevdiğinden. Yani sevdiyse sevse de bakmayan ki malı sevir, devleti sevir, lakin yine de harcıyor Allah için. Sonra Allah dedi ki ve akame sala. Namazı ne eder? İkame etmek. Yani namazı ikame etmek nece olur? Vaktinde rukunlarıyla, şartlarıyla, huşusuyla. Ve âte zekâte. Zekâtı veren vel mûfûne bi ahdîm izâ ahadû. Ve âhd verende, vâd verende, vâdine vefalı olmak. Hem Allah'a veren ve âhd ve hemçin de insanlara. Ve sâbirîne fil be'se ve darrâ. Çetinlik, sıkıntı vakti, hastalık vakti ve bir de dövüş zamanı sabırlı olanlar. Ulaikellezine sadaku. Allah da bunları sayandan sonra diyor, mes bunlardır sadikler. Ve ulaike muttakun ve mes bunlardır müttakiler. Allah da bizi bunlardan etsin yani. Şimdi Allah da bunlardır sadikler. Bakara suresi 177. ayet. Azametli ayet. Hansı ki bir ayet adlanır. Yani sadikler bunlardır. Hansı ki bu sifatlerle vesf olunurlar. Yani bu sifətlərlə bəzəniblər. İnsanın paltarla, geyim keçimlə, ətirlə bəzənməsi, insana əgər bu sifətlər yoxdursa bu ayədə olan insana yenə də bir fayda vermir. Xülasə olaraq bu ayədəki sayılanlar iki şey cəm edir. Batinin islahı və bir də zahirin. Batinin islahı imanla, zahirin islahı isə yaxşı əməllərlə. Demək, qəlb sadiqliklə vəsf olunur. Dil də sadiqliklə vəsf olunur. Bədən üzvləri də. Yəni, Allahla sadiq olmaq sadəcə qəlbdə olan şey deyil. Ki, insan Allahla sadiqdir. Əqidəsi imanı ilə. Lakin sadiqlik olmalıdır. Həm qəlbdə, əqidə, imanla, həmçin dildə danışıqla. Və bir də bədən üzvlərində əməllə Allah-u Teala əmirlərinə və Allahın elçisinə boyun əyməklə. Deməli, bədən üzvlərinin əməlləri qəlbi təsdiqləyir. Qəlbdə olanları təsdiqləyir. Və həmçinin qəlbdə yerləşənə tabi olur. Əgər qəlbdə yerləşən iman salihlikdirsə, bədən üzvləri bunu təsdiqləyir. İman və salihliklə. Əgər qəlbdə yerləşən zayi şeylərdirsə, fəsaddırsa, bədən üzvləri də bunu təsdiqləyir o zayi əməllərlə, fəsadla. Necə ki, Allah Rasulü sallallahu aleyhi ve sellem buyurur ki, Likulli bəni Ədəmə haddu minə zinə. Adəm övladının hər birisinin zinadan payı vardır. Aynən təzniyən, iki göz, gözlər zina edər. Zinası nədir? Baxış. Və indiki dövrdə nə çoxdur bu? Hansı ki, insanlar bilə-bilə bunu edirlər. Allah Teala bizim hamımızı islah eləsin. Valiyyədəni təzniyən, əllər zina edir və zinası da toxunmaqdır. Var riclərini, ayaqlar zina edir, onun zinası da getməkdir. Valfəmu yəzni, ağız zina edir, onun zinası da öpüşdür. Və qəlb istəyir, arzulayır, və ayıb yeri də ya bunu təsdiqləyir, ya da ki, yalanlayır. Və Allah Rasulü sallallahu aleyhi ve sellem bədən üzvünün əməlini təsdiq adlandırır. Yəni, bədən üzvü qəlbdə yerləşən şeyi təsdiqləyir. Ya salihlik və yaxud da fəsad. Və başqa hədisdə var, hansı ki, Allah Rasulü sallallahu aleyhi ve sellem buyurur ki, bilin ki, bədəndə bir ət parçası var. Əgər salih olarsa, bütün bədən salih olar. Əgər körlanarsa, bütün bədən körlanar. Bilin ki, o da qəlbdir. Demək, bədən üzvləri
Yani kalbin isteğinden geri kalmır. Mümkün değil. Beden üzvleri kalbin muradı, isteği neredeyse onu yerine getirir. İnsan dili danışırsa yani kalbin isteği de yerine getirir. Kalbin çömçesi dil çıkarır. Ve beden üzvlerinin kalbinden olan halı tabiçiliktir. Tam şekilde boyun eğmektir. İnsanın dili, gözleri, eli, kulağı, ayakları kalbine tabidir. Kalbinden haber verir. Ve hemçin dil özde sadiklikle vesf olunur. Sadik dil o dildir ki kalbinde olanla dilinde telaffuz ettiği uygun gelir. Salihlik, doğrulukla. Şeddad bin Evs radıyallahu anh diyor ki diye Allah Resulü sallallahu aleyhi ve sellem böyle buyurmuştur. Ey Şeddad! Görsen ki insanlar kızıl, gümüş topluyorlar. Sen bu kelimeleri hazineyle. Yani görsen ki insanlar kızıl, gümüş hazine kimi yığır. Sen bunları, bu kelimeleri yığ. Hangisi kelimelerdir? Duanı öyledir. Diyor ki Allahümme inni es'eluke sebate fil emr. Allah'ım senden bu işte, bu dinde sabitlik isteyelim. Vel azimete ala rüşd. Doğru yolda katiyet isteyelim. Katiyet olmasa ne olur insan? Sönür de, sen zikir meclisi, elim meclisidir. Katiyeti yoksa, gedim getmeyeyim, gedim getmeyeyim. Eş, başka bak. Ha? Bir de var ki doğru yolda, hidayet yolunda hayır varsa insan katiyetlidir. Allah Teala'dan bunu ister. Ve es'eluke mucibati rahmetik ve senden senin rahmetini vacip eden işler isteyelim. Ve azayime mağfireti ve senin mağfiretini bağışlanmanı gerektiren katiyetli işler. Ve es'eluke şükre nimetik. Senin nimetlerine şükür isteyelim. Nimetler ne kadar da ama şükre müvaffak olan az. Hatta biz özümüz de daim şükre müvaffak olmuruz. Ve husne ibadet ve sana güzel ibadet isteyelim. Ve es'eluke kalben selimen. Senden salamat kalp isteyelim. Ve lisanen sadiken. Sadik dil isteyelim. Ve es'eluke min hayri ma ta'lem. Ve senin bildiğin hayırları senden isteyelim. Ve a'udhuke min şerri ma ta'lem. Ve senin bildiğin şerlerden sana sığınırım. Ve estağfiruke men la ta'lem. Ve senin bildiğin, yalnız ki mende olan günahlardan senden istiğfar dileyelim. Hakikaten sen bütün gayipleri bilensen. Ve bu azametli duadır. Bütün hayırlar hamısı insanın ıslahı için bütün hayırlar var. Hem gizlinin ıslahı hem aşkarın ıslahı bütün hallar. Ve burada Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki sen görsen ki insanlar dünyayla meşguldu. Dina dirhem yığır, kızıl gümüş toplayır. Dünyanı cem edirler. Sen de bu duanı ezberle. Bu duanı hazine kim topla? Ve sanki bildirir ki eğer sadık şekilde insan kul Allah'tan isterse Allah Teala ona verer ve onun halı düzelir. Allah Teala'nın dini üzerinde insan doğru olar. Nefsi pak temiz olar. Kalbi salamat olar. Dili sadık olar. Ve bu insan sıdk ehlinin olar. Demek ki sıdk barisinde yani mühim şeylerden de sıdk Kur'an'da yani beş tür gelir. Sonra tekrar yazıyor. Hayatta saklayın. Ne tür gelir sıdk? Beş tür. Muhrece sıdk. Mudhale sıdk. Yatta kaldı mı? Yani nasıl gelecektir? Lisan-ı sıdk, mek'ad-ı sıdk, makam-ı sıdk. Diye Allah Teala yani Kur'an'da, kitabında mudhal-ı sıdk, muhrac-ı sıdk. Mudhal giriş yeri. Muhrac çıkış yeri. Sadik. Dahil olmak, sadece çıkmak. Ve hem için lisan-ı sıdk, danışık, sadik danışık. Mek'ad-ı sıdk. Sadiklik yeri.
Ve makam-ı sıdk, hansı ki bu özü. Ve bir de kadime sıdk. Yani sadık şekilde takdim etmek. Yani bu gelecektir. Allah'la İsra suresinde buyurur ki ve kul Rabbi edhilni mudhala sıdkın. De ki ey Rabbim beni mudhala sıdk dahil et. Ve ahricni muhrece sıdk. Yani beni çıkart. Yani sadık giriş, sadık çıkış. Ve cealli min ledunke sultanın nasıyla. Özün tarafından bana kömək, yardım, dəstək verir. Və həmçin İbrahim Peyğəmbərin duasını Allah-u Teala zikredir ki, وَجْعَلِّي لِسَانَ صِدْقٍ فِي الْآخِرِ Məni sonra gələnlər içərisində lisan-ı sidq elə. Bu üç oldu. Ha? Bu üç oldu mu? Ve hemçin müminlerin müjdesi olan Allah da buyurur ki وَبَشِّرِ الَّذ۪ينَ اٰمَنُوا iman getirenlere müjdele ki اَنَّ لَهُمْ قَدَمَ صِدْقًا Onlar için Rabbi yanında kademe sıdk var. Ve hemçin مَقْعَدَ sıdk. Allah da buyurur ki اِنَّ الْمُتَّقِينَ ف۪ي جَنَّاتٍ وَنَا هَرَا يَتِ müttakiler cennetler ve çeşmeler başında olacaklar. Fi مَقْعَدِ sıdkın. مَقْعَدِ sıdkta olacaklar. عِنَّ مَل۪يكِ مُقْتَ her şey kadir olan melik olan Allah yanında. Demek beş tane şey. Hansı ki sıdk sözü geçir. Mudhala sıdk, muhraca sıdk, lisana sıdk, makala sıdk bir de kademe sıdk. Beş şey. Yatta kaldı mı? Muhraca, mudhala, makada, lisana, şunu lisan geldi. Lisan dildi de. Makad oturacak yerdi. Dördüncü kademe sıdk. Beşincisi. Beşinci kademe sıdk. Ve mudhala sıdk, muhraca sıdk nedir de? İnsanın girişi, çıkışı. Getmesi, kayıtması. Sadık şekilde Allah'ın olmasıdır. Deməli, daxil olur, benim için çıxır Allah'tan yardım isteyerek. Allah Teala'nın razı olarak, Allah'ın şeriatına uygun olarak. Yani hara girse, haradan çıksa Allah Teala'nın şeriatine uygun. Allah Teala'nın razı olarak. Yani Peygamber sallallahu aleyhi ve sellem'e tabi olarak. Bu ayet ne olur? Muhrac mudhal. Ben insan ettiği emeller. Hara girse, haradan çıksa, ne etse de, hara geçse, hara kaysa da Allah'la sadiktir, şeriyete muvafiktir, Allah-u Teala'nın razı olur. Üçüncü ne gelir? Lisan-ı sıdk. Lisan-ı sıdk aslında bu üçüncü değil, kademe sıdk üçüncüdür. Kademe sıdk. Kademe sıdk takdim etmek. Yani insanın hayattayken, sağ iken Allah'la sadık olarak itaat, ibadet emeller etmek özü için sadık şekilde emel takdim edir. Öz ahireti için. Lisan-ı sıdk nedir? Yani diller ezberi. İnsanlar içerisinde insan tariflenir. Sadıkliğinin neticesi olarak diller ezber olur. Ve insanlar onu yaxşı güzel hatırlıyorlar ve beşinci ise mak'ada sıdkı nasıl ki bu da yani Allah yanında cennetlerde olmak. Uca derecelere nail olmak. Fi mak'adi sıdkın inde melikin muhtedir. Her şey kadir. Her şeyin sahibi melik olan Allah yanında hak meclisi. Mak'ada sıdk hak meclisidir. Bu beş şey hansı ki Kur'an'da sıdk sözüne izafe olunur. Birbirine bağlıdır. Yani boyun bağının muncukları nice ard arda gelirse bunlar da o cür ard ardadır. Birbirini gerektirir. Baştan mudhale sıdk, muhrace sıdk. Yani insanın ettiği emeller, her hareketi, girmesi, çıkması, gitmesi, kayıtması, danışığı, her bir şeyi Allah'tan kömək, yardım isteyerek Allah için yani dünya menfaatine göre tariflesine de yok. Ve bir de Allah-u Teala'nın emrine uygun şekilde olmasıdır. Mudhale sıdk, muhrace sıdk. Sadık, insan sadıktır. Yani Allah-u Teala'nın kömək isteyir, Allah için edir ve Allah'ın şeriatine muvafiq əməl edir. Eğer insan halı belə olarsa, bizde 5 tane sıdka izafe olunan, nispet olunan sözlerdi. Mudhale sıdk, muhrace sıdk, kademe sıdk, lisane sıdk
Mə qədər sidq. Mudxal muxrac bildikdə, çıxması, girməsi, hər əməli, hər halı Allahdan kömək istəməklə, Allahdan yardım istəməklə, Allah üçün və Allahın əmrinə uyğun şəkildədir. Və bu həyat bu cür davam edərsə, hər şey Allah üçün. Düşünür ki, Allah Taala bundan razı yoxsa yox. Görəsən Allah da belə mi əmr etmişdir? Görəsən şəriətdə belədirmi? Bunu daim bunu fikirləş bu ikisində. Üçüncü nə gəlir? Qadəmə sidqin. Mən insan bu cür yaşayanda özü üçün təqdim edir. Qadəmə sidqin nə idi? Yəni salih əməllər göndərir. Təqdim edir, hansı ki qiyamət günü qabağına çıxacaq. Olur qadəmə sidqin. Və bu üçünün nəticəsi olaraq insan dillər əzbər olur, təriflənir. İnsanlar yaxşı yada salırlar. O lisan sidq. Ona görə İbrahim peyğəmbər nə deyir? Və cəalli lisan sidqin fil axir. Məni sonra gələnlər içərisində dillər əzbər et. Alimlər deyir ki, insanlar içərisində yəni yaxşı zikr olunmağı istəmək riya deyil. Riya nədir? Əməli göstərmək kiməsə. Amma insanlar yanında yaxşı zikr olunmağı istəmək riyakarlıq deyil, dəlil də İbrahim peyğəmbərin duası. Məni dillər əzbər et. Və bunlar necə gəldi? Muncuq kimi ardıcıl. Əməlləri hər bir halı Allah üçündür. Və sonra özü üçün təqdim edir, bu yaşayarsa dillər əzbər olur. Beşincisi nə olur? Allah yanında haqq məclisində olur. Mən qədə sidq. Hansı ki, hər bir müsəlmanın istəyi də budur da. Yadda qaldı mı? Mən sadiqlik rahatlıqdır. Mütməinlikdir. Yalan isə nədir? İnsana rahatlıq verir. Sadiq insan həyatda rahat yaşayır. Sadiqdir, yalan danışmır, kələkbazlıq eləmir, aldatmır, fırıldaqçılıq eləmir. Allahla da sadiqdir. Xəlvəti də, aşkarı da birdir. İnsanın xəlvəti ilə zahiri üst-üstə düşür. Qəlbində olan iman, salihlik əməllərlə düz gəlir. Və həmçinin insanlarla, Allahın qulları ilə də sadiqdir. Allah üçün əməl edir. Kimliyindən asılı olmayaraq. Amma yalançı isə, yalan insan nəfsi daralır. İşləri onun üçün çətinləşir. Həyatı qaranlıq, çətinlik içərisində olur. Şərdən şərə keçir. Şərdən şərə keçir. Amma sadiq insan bir xeyirdən başqa xeyirə. Bir xeyirdən başqa xeyirə. Mənim üçün sadiqlik insana dünya və axirətdə gözəl nəticələr verir. Aqibət gözəl olur. Yalan isə sahibi üçün həm dünya və axirətdə bədbəxtlik, həlak. Sadiq insan Allah yanında uca dərəcə vardır. Və həmçin insanlar yanında da gözəl zikr olunur. Amma əksi olan yalan isə hansı ki yəni nə dünya nə də ki axirətdə insana bir ucalıq yoxdur. İnsanlar arasında gözəl xatirə yoxdur. İbn-i Qeym deyir ki, qəlblərin, əməllərin əsli hamısı sadiqlikdir. Əksi nədir? Riya, özündən razılıq, təkəbbürlük, fəxirlənmək, lovğalıq, acizlik, tənbəllik, qorxaqlıq, alçaqlıq və başqa hamısı. Bütün bunların əsli yalandır. Yalan deyəndə bizdə bir məna qəsd olunur. Deyə deyilmi? Dillə yalan. Amma ərəb dilində, şəriətdə, şəriətin dilində yalan həm dillə, həm qəlblə yalan, həmçində bədən üzvləri ilə. İstər zahiri, istər batini, bütün əməllərin hamısının əvvəli yalandır. Və Allah Teala yalançı insana cəza olaraq ona tənbəllik verir. Öz xeyirlərinə insan tənbəl olur. Dünya və axirət xeyirlərinə qarşı tənbəllik olur. Və yalançı insan xeyirləri əldə edə bilmir. Amma sadiq insan isə Allah təala mükafat olaraq xeyirlərə müvəffəq edir. Öz xeyir, dünya və axirət xeyirlərini rahatlıqla edir.
Ona görə yenə məsələ nəyə qayıdır? Qəlbə. Və Allah da buyurur ki, ey iman gətirənlər, təqvalı olun, Allahdan qorxun və sadiqlərlə bərabər olun. Sadiqlərlə bərabər olun. Yəni, insan qəlbi ilə sadiq olmalıdır. Əgər qəlbi ilə sadiq olsa, dil də sadiq olur, əməllər də sadiq olur və qiyamət günü də fayda verən də sadiqlikdir. Və həmçinin sadiqlikdən də insanın Allah üçün nəsə etməsidir. Misal üçün, Allah ilə Muhammed surəsində deyir ki, hansı ki, bu bizə aiddir, hamımıza. Hamımıza aiddir. Yəni, nə mən özümü istisna eləmirəm, nə də ki, kimsə yəni, istisna ola bilməz. Allah da buyurur ki, hə əntum hə uləyi tudəvnə itunfiqu fi səvillə. Bax siz, Allah da deyir, bax siz, çağırılırsınız, dəvət olunursunuz ki, Allah yolunda xərcləmək üçün. Fəminkum mən yəbxal, sizdə eləsə var ki, xəslik edir. Və mən yəbxal fə innəmə yəbxal nəfsi. Aleyhi sallam. Və kim xəsislik edirsə, öz əleyhinə edir. Aleyhi sallam. Demək, Allah Teala buyurur ki, hə əntum hə uləyi tudəvnə litunfiqu fi səbillə. Bax, siz çağırılırsınız, dəvət olunursunuz Allah yolunda xərcləmək üçün. Fə minkum mən yəbxal, sizdə nəsə var ki, xəsislik edir. Və mən yəbxal fə innəmə yəbxalu ən nəfsi, kim xəsislik edirsə, öz əleyhinə edir. Demək, xərcləmək deyəndə sadəcə mal xərcləmək deyil, pul xərcləmək deyil, hər bir şey ola bilər. İnsan ola bilər, elmindən xərcləmək üçün çağırılsın. Və yaxud da vaxtından, və yaxud da hər hansı bir öz əlində olan dünyavi, Allah-u Teala ona verdiyi hər hansı bir şeydən. Nə üçün? Fi səbilillə, Allah yolunda. Yəni, Allah yolunda nədir? Allah-u Teala'nın dini ucu olsun, Allahın kəlməsi ucu olsun, Allah-u Teala'nın dini yayılsın deyə. Yəni, dəvət üçün. Dəvət üçün, məsələn, məqsəd nədir? Məqsəd insanların Allaha qul olması, Allaha ibadət eləməsi, Allaha yaxınlaşmasıdır da. Və bunun ötürü səbəblər var da. Misal üçün, pul xərclənilir ki, dəvət üçün. Kitab çap olunur və insanlar Allaha ibadət eləsinlər deyə. Cihad, misal üçün, döyüş nə üçündür? İnsanlar Allaha ibadət eləsinlər. Cihad səbəbdir, məqsəd deyil də. Məqsəd insanların Allaha qul olmasıdır. Cihad vasitədir, səbəbdir. Dəvət, məktub yazmaq və yaxud da zikir məclisinin qurulması, elm məclisinin təşkil olunması. Yəni, Allah-u Teala'nın dini yayılsın və insanlar Allaha qul olsunlar, həm zahirən, həm də daxilən. Və Allah dedi ki, bax, siz çağırılırsınız xərcləmək üçün Allah yolunda. Sizdə nəsi var ki, xəslik edir. Vaxtına xəslik edir. Hə? Niyə görə? İşə ayırmaq üçün. Ki, gəlsə, zikir məclisində otursa, vaxtı gedəcək. Yuxusundan gedəcək. Hə? Ki, sonra dünyanı qazanmaq üçün vaxt az qalacaq. Bizə aid yoxsa yox? Aid də bizə. Allah da sizdə nəsə var xəslik edir. Və kim xəsislik edirsə, öz əleyhinə edir. Və sonra Allah da deyir ki, Vallahu l-ğaniyyu və əntumul fuqara. Allah da zəngindir. Heç kəsə, heç nəyə möhtac deyil. Amma siz və əntumul fuqara, siz fəqirsiniz. Fəqir ərəb dilində yoxsul insana deyilir. Var miskin, miskin kasıbdır. Var fəqir. Fəqir amma yoxsuldur, yəni heç nəyə olmayan, yəni tam şəkildə möhtac. Allah da siz tam şəkildə möhtacsınız. Və Allah da zəngindir. Heç kəsə heç nəyə möhtac deyil. Yəni sən bugün xərcləsən də, vaxtını ayırsan da, hər hansı bir zikir məclisinə getsən də, getməsən də, Allah üçün Allahın dini yayılsın deyə nəsə eləsən də, eləməsən də, Allah Teala'nın sənə ehtiyacı yoxdur. Allah möhtac deyil heç kəsə və heç nəyə. Amma siz möhtacsınız, bizim ehtiyacımız var. Yəni, biz möhtacıq ki, Allah Teala'nın dini üçün
nəsə eləyək. Məsələn, biz möhtacıq ki, kasıba sədəqə verək. Biz möhtacıq ki, bu kasıb götürsün. Sədəqə versən, o götürsə, hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm ki, qiyamət günü insan sədəqəsinin kölgəsində olacaq. Halbuki o dəhşətli gündə günəş yaxınlaşacaq, isti, şiddət. Sədəqəyə insan verən daha çox möhtacdır. Alandan çox verən möhtacdır. Allah təala lütfudur ki, sən verməyə Allah müvəffəq edib, bu da səndən götürür. Allah elə bilər ki, götürməsin. Allah təala elə bilər ki, sədəqə verməyə adam tapa bilməzsən. Demək, möhtac olan bizik. Və yaxud da bu zikir məclisinə gəlmə, yəni sənin vaxt ayırmağın və yaxud da hər hansı bir səbəbkar olmağın ki, zikir məclisi 3 nəfər, 5 nəfər Allahdan danışmaq üçün buna biz möhtacıq. Yəni kiminsə başqasının yox, Allah təala buna ehtiyacı yoxdur. Və sonra Allah təala ayədə nə deyir? Və in tətəvəlləv, əgər arxa çevirsəniz, üz döndərsəniz, yəni eləməsəniz, ki Allah təala bizə anamızdan daha rəhmlidir. Allah təala bizi cənnətə, cənnət yollarına dəvət edir. Və sonra deyir ki, əgər üz çevirsəniz, və in tətəvəlləv yəstəbdil qəvmən qayrakum, Allah təala sizi başqa bir qövm, başqa cəmaatla dəyişər, əvəz edər. Hümmə lə yəkun əmsəlik. Sonra onlar sizin kimi olmazlar. Onsuz da Allah təala vəd edib, bu dini tamamlayacaq. Yəni, istəyənin istəməsi ilə və yaxud da istəməyənin istəməməsi ilə. Yəni, nə olur olsun, Allah təala vəd edib ki, Allahu mutimmu nurihi və ləv kərihəl kafirun. Kafirlər istəməsələ bilə Allah nurunu tamamlayacaqdır. Yəni, bu nur tamamlanacaqdır. Yəni, istəsə də, istəməsə də. Yəni, biz səbəb olsaq da, səbəb olmasaq da, Allah təala bu dini daşımaq üçün, bu dini insanlara çatdırmaq üçün kimlərisə Allah təala ortaya çıxaracaq. Bugün biz, yəni səbəb olmasaq, başqa kişilər gələcək ortaya. Bugün biz uşaqlarımıza Quranı əzbərlətməsək, bugün biz uşaqlarımıza dini öyrətməsək, biz Allahın dinini insanlara çatdırmasaq, Allahın dini üçün əməl etməsək, Allah təala başqa kişilər çıxaracaq ortaya. Onlar bunu edəcəklər. Amma itirən biz olacağıq. Yəni, uduzan insan özü olur. Onsuz da bu din tamamlanacaq. 1400 ildir tamamlanmağa tərəf gedir. Allah təala kamilləşdirəcək dini. Amma nə deyir? İnsan fikrində olmalıdır ki, mən bu din üçün, Allah təala dini üçün nə isə bir şey edim, bir səbəb olum. Bir səbəb olum. Allah təala Yasin surəsində buyurur ki, Allah təala İnna nahnu nuhyil mevta. Həqiqətən biz ölüləri dirildəsiyik. Yəni Allah təala bilir ki, biz ölüləri dirildəsiyik. Yəni ölən insanlar hamısı diriləcək və dünyada etdiyi hər bir şeyə görə hesab olacaq. Yaxşıdsa yaxşı, mükafat, pissə pis cəza. Və nəktubu mə qaddəmu və əsərəhum və onların təqdim etdiklərini də izlərini də yazırıq. Təqdim etdikləri yəni əməllərdir. İzlər amma insanın iz qoyduğu şeylər. Nəsə bir şey edirsən, sən iz qoyursan, insanlar da ona əməl edirlər. Sağ ikən və yaxud da öləndən sonra. Və şək yoxdur ki, hamımız öləsiyik. Heç kəs dünyada əbədi deyildir. Və elə işlər görmək lazımdır ki, yəni öləndən sonra axar sədəqə olsun. Həm sağ ikən, həm öləndən sonra. Misal, zikir məclisi. Yəni, ola bilər, bir kəlmə ilə insan təsirlənə bilər. Yaxşı niyyəti olsa, çünki niyyət mühümdür, ixlas, Allah-u Teala'nın dininin insanlara çatması, fikir verir, Qulam hədisi də hansı ki, məşhur hədisi də. Məşhur hədisi də Qulam hədisi, hamı bilirdi onu. Ki, Peyğəmbər s.ə.v. ki, sizdə öncəkilərdə bir padşah var idi, onun sehirbazı var idi. Yəni, padşah sehirbazdan istifadə edərək insanları özünə dəvət edirdi, deyirdi, mənəm ilah, mənəm Rəbb. Və insanlar da onu ilah kimi götürmüşdülər. Və sehirbaz qocalır, deyir ki, artıq qocalmışam, cavan adam verir, o da cavan oğlanı verir və cavan oğlan hər dəfə sehirbazın yanına gəlində bir rahibin yanına dayanır, o da dəvət edir, sözləri xoşuna gəlir, iman gətirir və s. Bu uzun hədisdir də. Hansı ki, axırda bir gün gələndə görür ki, bir yekə, iri heyvan var, vəhşi heyvan yolun ortasında insanlar keçə bilmirlər. Öz-özünə deyir ki, indi biləcəm ki, rahib mi Allaha sevimlidir, yoxsa sehirbaz mı? Və bir daş götürür, ya Allahım,
Eğer rahibin işi senin için daha sevimliyse onu öldür. Ahtır yayvan ölür. Ve sonra rahibe gelip danışanına diyor ki sen benden daha üstünsen, işin artık sen bellidir. Ve sen de imtihan olacaksan, ya imtihan olunur. Yani kör insanları Allah'a dua ile şefa verir. Allah Teala yani beraz cüzem kastelerini sağlar. Yani hulasa ahırda sonunda ne olur? Yani bu oğlan istiyor ki insanlar Allah'ın dinini kabul etsin. Allah'ın dinine gelsinler. Ahırda ne olur? Padişah bunu öldürmek istiyor, öldürebilir. Allah izin vermiyor. Sebeplerden istifade ile öldürebilmiyor. Suda boğmak istiyor, bacarmıyor. Kayadan atmak istiyor, bacarmıyor. Ahırda oğlan ne diyor? Diyor ki sen beni öldürebilmeyeceksen, bir şartını öldürebilirsen, bütün insanları yığırsan bir yere, İnsan ki niyet ne de oğlanın? İnsanlar dine gelsin. Niyet mühimdir. Fikirlersen ki bu rayon, bu ölçe Allah'a ibadet edilen abid insanlar olsunlar. Sadık insanlar olsun. İnsan niyeti olmalıdır. Har da olur olsun. Oğlan fikri ne diyor padişah? Sen beni öldürebilmezsen ancak bir şartla yığırsan bir yere, düz yere. Sonra benim ok kabımdan ok götürürsen ve koyursan onu yaya. Ve diyorsan ki Bismillah Rabbil Gulem. Oğlanın Rabbinin adıyla. Uca sesinden diyorsan. Maksad nedir? İnsanlar eşitsin ki padişah ilah değil, Rab değil. Padişah özü diyor ki oğlanın Rabbinin adıyla. Yani Allah var. Ve bunu diyen de atır ve oh oğlanın gicgahından tutur. Ve bunu gören de insanlar hamısı diller ki emennâ bi Rabbil Gulem. Oğlanın Rabbine iman getirdik. Padişaha dediler ki sen korktuğun şey oldu. İnsanlar Allah'a iman ettiler. Ve insanın ki niyetine göre o cavan oğlanın ve bu hadisten bazen görsen yani bazı firgeler bu hadisten delil götürürler ki özünü öldürmek yollar diye dövüşte muharebede vesaire. Halbuki bu hadisten hiç yani bir delil yoktu onlara. Çünkü niye göre? Çünkü oğlan birincisi özünü öldürmüyor. Benim için özünü öldürme olar diyenler bu hadisi götürerek özlerini öldürürler ve başkalarını da öldürürler. Maksat özünü öldürmek değil de yoksa teklikte gibi özünü öldürerler. Bu hadisi götürürler. Girle hansı bir yerde özünü patlatır ki onlar da ölsün, öz de ölsün. Ama oğlan kimisi öldürmüyor orada. Hiç kimse öldürmüyor, hiç kimse öldürmek niyeti de olmuyor. Aksine insanların hayattayken Allah'a ibadet etmelerini istiyor. Ve özünü de öldürmüyor. Ki oğlan niyeti yaxşı olduğuna göre Allah da memlekete bereket verir. Yaxşı niyet olduğu için bu insanlar bu hidayet nimetinin tadını bilsinler. Bu insanlar bu hayrı bilsinler. Hayır niyeti olduğu için Allah Teala hayır verir, bereket verir. Memleket hamısı iman getirir. Bunun gibi oldukça mühimdir. İnsan rahimli olmalıdır. Hayır isteyen olmalıdır. Hem komşularına, kohumlarına, ümmetle memlekete. Ki bu insanlar da yani ben ölüp gideceğim. Bunların hidayet olunması, cennete gitmesi benim için hayırdır. Ama cehenneme gitmesi, bu insanların zeval içerisinde yaşaması bana bir hayır getiren şey değil. Öyle değil mi? Onun gibi Allah Resulü sallallahu aleyhi ve sellem fikir verir, nice davet edildi. Müşriküydüler. Yer üzerinde onlardan başka Müslüman yok idi. Ama ki merhamet hissi var idi. Gezirdi küçeler. Deyirdi, ey insanlar la ilahe illallah deyin. Hoşbaxt olun. Bizden kim gezer? Ya yuhannas, kuru la ilahe illallah. Ey insanlar la ilahe illallah deyin. Hoşbaxt olun. 13 yıl Mekke'de, 13 yıl az müddet değil insan yani dilde asan gelir. Hiç 3 gün adam çıkıp gezmez ki insanlar la ilahe deyin falan falan davet. Her bir söz diyecek. Peygamber sallallahu aleyhi ve sellem'e geldiler. Her şey. Dalınca düşürdüler adım adım. Taşlayırdılar, kanadırdılar, her şey yediler. Ama insanlar sen bu yani bu yolda giden insan gerek merhametli, rahimli olsun ve hem için insanlara hayır ve sebeplerden sun çalışsın. Yani pasif oturum ki mene değmeyen kurt 100 yıl yaşasın. Yani hele olmaz. Gıl beşi kurtar başı. Gıl beşi kurtar başı. Evde oturuyor. Gıl kurtar. Yani sen bu din için de çalışmalısın ki sen de bir sebepkar olasın. Fikir İmam Bukhari ne vakit yaşayıp ama indi de bütün mescitlerde her yerde kitabı okunur. Mesela kitabı okunur. Ne kadar emel olursa mısın sahabından ona gelir. Allah Teala bizi
Öz dinində sabit eləsin və Allah da bizi eşidib yaxşısına tabi olanlardan etsin. Allah sizə də bərəkət versin. Subhanaka Allahumma və bihamdik. Əşhədu ən la ilahə illə ənt. Əstəğfiruka və etubu ilək.